Əslində hatırlayırsınızsa, dəfələrlə həm Azərbaycan prezidenti, həm də Türkiyə prezidenti bu məsələyə toxunmuşdur. Biz altılı, üçlü formatda əməkdaşlığın inkişafında maraqlıydıq. Və ilkin mərhələdə biz daha çox altılı formatın üzərində işlədik, amma Gürcüstan Rusiya faktoruna görə bu prosesdə iştirak etmədi və əlbəttə bu məsələ bu gün də gündəlikdədir. Biz altılı formatda əməkdaşlığın tərəfdarıyıq. Amma hələ ki Ermənistanla bizim münasibətlərimiz anlamlaşmayıb və Gürcüstan da bu mənada Rusiyaya görə altılı formatda fəal iştirak edə bilmir. Hazır ki dönəmdə düşünürəm ki ən önəmli və bizim üçün uyğun format bu üçlü format. Yəni burada Azərbaycanın bir neçə məqsədi var, bir neçə hədəfi var. Burada bir hədəf ondan ibarət ki, biz Ermənistana da mesaj veririk. Yəni, regional inkişafdan söhbət gedir. Bugün müxtəlif formatlarda Azərbaycan ikili formatda da münasibətləri var, əlaqəsi var. Amma burada Gürcüstan, Azərbaycan, Türkiyə əlaqələrini inkişaf etdirir. Bir, Ermənistana ciddi mesaj var. İkinci, bizim həm də gördüyümüz ondan ibarətdir ki, son dönəmlər Gürcüstana da ciddi təsir var. Bir sıra qərb dövlətləri tərəfindən, yəni biz son dövrlər Gürcüstan ərazisindən Ermənistana silahların daşınmasının da şahidi olduq və Gürcüstanın da bu və ya digər formada Azərbaycanla münasibətlərin pozulmasına da cəhdlər var. Hazır ki, dönəmdə mən düşünürəm ki, bu 2024-cü il ki, bu qədər gərgin və mürəkkəb görsənir, biz daha çox regional əməkdaşlığı gücləndirməliyik. Yəni, regionda baş verə biləcək təhlükələrdən özümüzü sığortalamaq üçün. Ona görə həm Xarici İşlər Nazirləri səviyyəsində, eyni zamanda Müdafiə Nazirləri səviyyəsində, bilirsiniz ki, zaman-zaman biz müxtəlif təlimlər də keçirmişik. Və bugün bu əməkdaşlıq çox önəmlidir ki, Azərbaycan, Gürcüstan, Türkiyə arasında inkişaf etsin. Burada yalnız məsələ bu deyil. Bilirsiniz ki, eyni zamanda bugün Gürcüstan ərazisindən yüklərin daşınması məsələsi var. Əslində, mən istəyirdim İranla bağlı məsələyə toxunum, amma vaxtımıza görə yəqin ki, toxunmadıq. Əslində, İranın bu məsələdə Zəngəzurla bağlı ən ciddi narahatlıqlardan biri yükdaşımı ilə bağlıdır. Yəni, İran bilir ki, Zəngəzur dəhlizi işə düşəndən sonra artıq yüklərin böyük əksəriyyəti, mütləq əksəriyyəti bu dəhliz vasitəsilə daşınacaq və İran hazırda əldə etdiyi gəlirlərdən məhrum olacaq. Yəni, bugün İranın siyasətində. Amma burada İranla bağlı da bəyək həm Pəran qeyd etdi, həm Ədaət Məlum qeyd etdi. İranla biz səmimiyyət mənə elə gəl ki, gözləməli deyilir. Mən inanmıram ki, bu səmimiyyət olacaq. Çünki əslində İranın daxilində Azərbaycanı onlar ümumiyyətlə dəqiq prosesə gedəndə bir dövlət kimi qəbul etmək istəyirlər. Mən bu prosesi çox araşdırmışam və maraqlı odur ki, İranın özünün də yaşayan Azərbaycanların özlərin də bu məsələdə bir hissəsinin mövqeyi tamamilə fərqlidir. Söhbət dövlətdə təmsil olunan şəxslərdən gedir. Ona görə İran heç zaman Azərbaycan güclü olmasında maraqlı olmayacaq. Təbii. Və İran əlbəttə ki, Ermənistanla əməkdaşlığını daha da gücləndirəcək və əslində İranın gələcək hədəflərindən biri Azərbaycanda şəriət dövlətinin qurulmasıdır. Yəni, bugün İran-İslam inqilabının ixrac edilməsidir və burada da hədəflərdən biri də Azərbaycandır və burada səfirin də işlətdiyi bəzi fikirlər oldu. Əslində, bu tezisləri biz tez-tez İranda oturan, İranı təbliğ edən şəxslərin dilindən değişdiririk. Orada bir fikir var idi ki, İranlılar Azərbaycan uğrunda şəhid olub və s. Belə fikirlər. Yəni, yox, o səfir elə deyir. Yəni, o birinci mən o ifadələri çox eşitmişəm. Onlar o tezisi tez-tez qaldırırlar ki, biz 90-cı illərin əvvəllərində Azərbaycana çoxlu yardım verdi. Orada başqa bir məsələ vardı. Azərbaycanın İrandan silah alması ilə bağlı məsələ. O çıxışda, o müsahibədə çox məsələ. 450 min haradan tapdı, çıxartdı. 450 min Qarabağda adam yaşamayın. Amma burada məsələ nədir? Məsələ ondan ibarətdir ki, biz bütün hallarda
İranla münasibətləri qorumalıyıq. Çünki İran güclü bir dövlətdir, böyük bir dövlətdir və bizim qonşuluğumuzdadır. Biz, mən hesab edirəm, bu dönəmdə öz mövqeyimizi İran tərəfindən qəbul etdirə bildik. Hazırda İran daha çox çalışır münasibətlərin qorunmasına. Biz də münasibətləri qorumağa çalışmalıyıq, amma eyni zamanda nəzərə almalıyıq ki, İranın da Azərbaycanla bağlı çox ciddi planları var. Və bu mənada bu regionda baş verən proseslər fonunda bugün Ermənistan-İran əməkdaşlığı, indi bəzi nüanslar burada var. Biz də Türkiyə ilə Gürcüstan əməkdaşlığımızı daha da gücləndiririk. Çünki mən hesab edirəm, burada həm də əsas hədəflərdən və məqsədlərdən biri də Ermənistana təzyiqdir. Ermənistan anlamalıdır ki, əgər o sülh müqaviləsini imzalamasa, uzun müddətdə təcrid olmuş formada qalacaq. Əslində, burada məsələ nədir? Avropanın bir sıra dövlətlərinin qərbin yanaşması Ermənistan-Gürcistan müttəfiqliyinin daha da gücləndirilməsidir və bunun Azərbaycan əleyhinə yönləndirilməsi məsələsidir. Konkret olaraq Fransa ilə bağlı da biz bunu deyə bilərik. O anlamda bugünkü bəyanat, səsləndirilən fikirlər çox önəmlidir. Təkcə bu hesab edirəm Ermənistana yox, eyni zamanda regionun digər dövlətlərinə də bəli, digər dövlətlərinə açıq. Də açıq aydın mesaj. Mən istəyirəm hər suala qısa cavab verək, çünki mövzularımız burada çoxdur. Bir mövzunu belə çox eləsək, gərək 3 saat davam eləsin verilişimiz. Bu məsələlərlə, suallarla bağlı qısa cavab. Hər halda burada, yəni mən bir dənə fikrimi onda qeyd edim. Yəni biz bayaq bu məsələni qeyd etdik. Əslində Rusiya faktoru və məsələsi çox önəmli məsələdir. Biz bu barədə ciddi düşünməliyik və bu istiqamətdə də təhlillərə, yəni ümumiyyətlə geniş yer verilməlidir ki, insanlarımız prosesi dəqiq bilsinlər.